Bu yaxında Bakıda milyonçu və xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin heykəlinin açılışı oldu. Bəli, büst yox, heykəl. Bu təqdirə layiq bir hadisə idi. Heykəlin birbaşa yerdən qoyulması məni açmasa da yenə də çox sevindim. Üstündən 2 gün keçməmiş heykələ zərər yetirildiyini oxudum. Özü də təsbehini qırıblar. Gərək necə bir əxlaqa sahib olasan ki, bu cür şəxsiyyətin abidəsinə xor baxasan. İnanırsınız, insanların çoxu tanımır onu. Elə bu videonu çəkmə səbəbim də budur. Gəlin bu şəxsiyyəti birlikdə tanıyaq və tanıdaq. Məşhur sahibkar və milyonçu, səxavətli xeyriyyəçi Hacı Zeynalabdin Tağıyev. O Bakıda, səhər şəhərdə başmaqçı Məmməd Tağı Tağıyevin və onun arvadı Umra xanımın ailəsində dünyaya göz açmışdır. Bir ehtimala əsasən 1823-cü ildə, digərinə, daha etibarlısına görə isə 1838-ci ildə anadan olmuşdur. Hələ uşaq ikən Zeynalabdin anasını itirmiş və atasının himayəsində yaşamışdır. İkinci nikahdan atasının daha 5 övladı dünyaya gəlir. Ailəsinə kömək məqsədi ilə balaca Zeynalabdin tikintidə çalışır. Gündə 5-6 qəpik pul qazanırdı. Artıq 12 yaşında daş yonur, 15 yaşına çatdıqda isə bənna sənətinə yiyələnmişdi. Bir müddətdən sonra tikinti ustası və təşkilatçısı kimi tanımağa başlayır. Bəs Hacı necə milyonçu oldu? Zaman keçdikcə o özünü ticarətdə və yüngül sənayedə də sınayır. Hər iki sahədə qabiliyyəti ilə uğur qazanır, dükanlara və manufakturalara sahib olur. O həm də Bakı neftini, Xəzər dənizi və Qafqaz dəmir yolu vasitəsilə ixrac edən ən böyük sahibkarlardan birinə çevrilir. Məqsədyönlü tədbirlərin nəticəsində Tağıyev Azərbaycan iqtisadiyyatının müstəmləkə xarakterinə ciddi zərbə vuran, onu sındıran ilk sənayeçilərimizdən olur. 1870-ci ildə Kerasin zavodunu, 1872-ci ildə isə Hacı Zeynalabdin şirkətini qurur. 72-ci ildə neftli torpaqlar hərraca qoyulduqda Tağıyevdə iki ortağı ilə birlikdə Bibeybətdə icarəyə torpaq götürüb, buruq quraraq quyu qazmağa başlayır. Lakin 5 il ərzində heç bir nəticə olmur. Xərclər artır, neft isə çıxmırdı. Ortaqlar zərərli biznesdən çıxmaq qərarına gəldilər. Zeynalabdin isə onlar tərəfindən qoyulan kapitalı qaytarmaq məcburiyyətində idi. Buna baxmayaraq o, inadla qara qızılı axtarmağa davam edirdi. 1878-ci ildə 4 quyudan birində neft fontan vurdu. Bu hadisə həmin andan Tağıyevin şirkətini neft sahəsində öndə gedən müəssisələr sırasına çıxardı. Nəticədə onun gəlirləri sürətlə atmağa başlayırdı. 3 il sonra Balaxanada və Bibeybətdə yerləşən 30 desiyyətin neft verən torpaq neft məhsullarının daşınması üçün 2 şuxul, Volqaqradda, Nijni Novqorodda, Moskvada anbarlar, 2 ağ neft və sürtkü yağı zavodu Tağıyevin şirkətinə məxsus idi. Şirkətin illik səmərəliliyi 1 milyon barelə yaxın xam və emal edilmiş məhsul təşkil edirdi. O bacarıqlı və uzaqgörən iş adamı idi. 19-cu əsrin 90-cı illərinin ikinci yarısında Bakı neft sənayesi iri inhisarlar arasında bölüşdürülmüşdü. Rəqabətin uğursuz olacağını anlayan Tağıyev, mədənləri, neft kəməri, neft daşıyan donanması, dəmir yol sisternlərini, Rusiyanın müxtəlif şəhərlərindəki ağ neft və mazut anbarları olan firmasını İngiliz bankiri Qubardın başçılıq etdiyi firmaya 5 milyon rubla satır. Onun müəssisələri əsasında 1897-ci ildə Oleon firması yaradılır. Lakin Tağıyev Oleon firmasının direktorlarından biri olaraq qalırdı. Onun öz neft biznesini belə ucuz satmasını uzaqgörənliklə, neft sənayesində yeni böhranın baş verəcəyi ilə və bunun nəticəsində neftin hasilatına və daşınmasına xərclərin artacağı, ixracla bağlı çətinliklərin yaranacağı ilə izah etmək olardı. Lakin Tağıyev böyük sərvət sahibi kimi deyil, daha çox özünün maarifçilik, xeyriyyəçilik fəaliyyəti ilə xalqın yaddaşında qalmışdı. Elə buna görə də hələ sağlığında Hacı El Atası adını almışdır. Onun təşəbbüsü və birbaşa iştirakı ilə Bakıda ilk teatr binası tikildi. At dəmir yolu, konka işə salandı. Şəhərin mərkəzində bir sıra dükan və kontorların yerləşdiyi ticarət evi, Tağıyev pasajı fəaliyyətə başladı. Tağıyev Bakıya içməyə suyun çəkilməsi layihəsinin hazırlanıb həyata keçirilməsində yaxından iştirak etmişdir. Hələ 1874-cü ildə o, öz vəsaiti hesabına Bakı şəhərinə su kəməri çəkdiyinə görə, üzərində səyinə görə yazısı olan gümüş medalla təltif olunmuşdur. Tağıyev 1901-ci ildə İngilis mühəndisi Lindley tərəfindən yeraltı suların qazılması işinə 25 min rubl vəsait ayırmış və 1917-ci ildə Bakıya içməli su gətirən kəmər istifadəyə verilmişdir. Yəqin ki, çoxunuz Tağıyevin Almanlarla bağladığı 100 illik müqavilə haqqında eşitmişsiniz. İddiaya görə keçən əsrin əvvəllərində Tağıyev Almaniya səfəri zamanı bir restorana rast gəlir. Restoran görünüşü çox bəyənib orada nahar etmək qərarına gəlir. Hacı Zeynalabdin küc masalarının birində yer seçir və əyləşir. Ancaq xidmətçi ona yaxınlaşmır. Səbəb isə ofisantın şərq üslubunda geyinmiş milyonçu Tağıyevi dilənçi zənn etməsi idi. Sonda neft manqatının özü ofisantı səsləmək qərarına gəlir. Uzun intizardan sonra Hacı Zeynalabdin restoranı tərk edir. Bir müddətdən sonra restoran rəhbərliyi xəbər tutur ki, onların şərq görünüşlü qonağı Bakıdan gələn milyonçuymuş. Cəld ağanın arxasında bir elçi göndərir. Onu restorana gətirərək üzr istəyir və onun üçün 20 nəfərlik bir masa açıb müxtəlif təamlarla bəzəyir. Hacı soruşur,
Bu masanın bir günlük qiymətinə qədərdir. Rəhbərlik hesablayır və cavab verir. Bəs bir həftəlik yenə hesablayıb cavab verirlər. Bəs bir aylıq, bəs bir illik, bəs 100 illik. Rəhbərlik suallardan son dərəcə çaşqın olsa da hazırlayıb cavablar verir. Hacı Zeynal Abidinin sualları əbəs olmur. O restoran rəhbərliyi ilə 100 illik müqavilə imzalayır. Pulunu ödəyir. Müqavilədə qeyd olunur ki, 100 il ərzində bu restorana gələn hər bir azərbaycanlı bax elə belə bir masa ətrafında təmənnasız yiyib içə bilsin. Şayiələrə görə, həmin restoran 100 il ərzində ora daxil olan azərbaycanlara təmənnasız qulluq edib və yalnız 2011-ci ilin yanvarında, yəni müqavilənin bitmə tarixində Almaniyadakı sözügedən restoran Azərbaycan səfirliyinə məktub yollayaraq 100 illik müqavilənin uzadılıb-uzadılmayacağı ilə bağlı sorğuya cavab istəyir. Azərbaycan Dövlət Tarix Muzeyinin elmi katibi Fərhad Cabbarov bu iddianın kökündən yanlış olduğunu bildirir. Araşdırmacı alim qeyd edib ki, bu cür jestlər özündə xeyriyyətçilik mahiyyəti daşımadığından Tağıyevin də xasiyyətinə ziddidir. O deyib, birincisi 100 illik müqaviləyə aid heç bir sənəd yoxdur. Tağıyev yeganə milyonçumuzdur ki, onun haqqında böyük bir arxiv qalıb. Arxivində bu barədə heç bir rəsmi sənədə rast gəlinməyib. İkincisi, bu cür müqavilə Tağıyevin xasiyyətinə ziddi idi. Çünki bu xeyriyyətçilik deyildi axı. Tağıyev bu pula məktəb açdırar, qəzet buraxdırar və s. Yəni, bu kimi ciddi işlər görərdi. Ortalıqda nə Azərbaycan səfirliyinə göndərilən məktub, nə də ki, Tağıyevin imzaladığı bir müqavilə var. Deməli, deyilənlər uydurmadır. Marifin və təhsilin yayılması kimi ciddi bir problem Tağıyevin ictimai fəaliyyətində geniş yer tuturdu. O, özünə məxsus səxavətlə ehtiyacı olan şagirdlərə maddi yardım göstərir, ali tədris müəssisələrində təhsil alan onlarla tələbəyə təqaüd verirdi. Həmin tələbələr arasında sonralar görkəmli ictimai və dövlət xadimləri, alimlər, həkimlər, mühəndislər, Həsən bəy Ağayev, Nəriman Nərimanov, Məşədə Əzbəyov, Əmiraslan bəy Topçubaşov, Nəsib bəy Yusuf bəyli, Əziz Əliyev və bir çox başqaları var idi. Görün, Tağıyev Azərbaycan tarixinə, Azərbaycan millətinə kimləri qazandırıb. Ümumiyyətlə, Tağıyev marifçili və xeyriyyəçili fəaliyyəti bir-biri ilə sırf bağlı idi və sırf Bakı ilə məhdudlaşmırdı. O, Gəncədə, Şamaxıda, Dərbənddə, Tiflisdə, Naxçıvanda, İrəvanda, eləcə də Rusiyanın bir çox bölgələrində məktəblərin saxlanılması üçün vəsait sərf edirdi. Tağıyevin gördüyü mühüm işlərdən biri də 1901-ci ildə Bakıda Tağıyevin qız məktəbi adı ilə tanınan İmperatrisa Aleksandra Fyodorovnanın adına Rus müsəlman qız məktəbinin açılması idi. Məktəb şərqdə müsəlman qızlar üçün ilk dünyavi tədris müəssisəsi olmuşdur. Onun yaradılması üçün Tağıyev 1896-cı ildə 150 min rubl pul ayırmışdı. Ondan 125 min rubl işçi heyət, kitab və dərs ləvazimatları, 25 min rubl isə binanın tikintisi üçün nəzərdə tutulmuşdu. Qız məktəbinin məzunları Azərbaycan məktəblərində işləmək üçün pedaqoq hazırlanmasının Azərbaycanlı qadınların peşə təhsilinin formalaşmasının əsasını qoydu. Sovet Rusiyasının 28 aprel 1920-ci ildə Azərbaycanı işğal etməsi ilə vəziyyət kökündən dəyişdi. İnsanların mülkiyyətləri əlindən alınır, milli kadrlar və ziyalılar təqib edilməyə başlanılır və hər şey Rusiyanın maraqlarına yönəlirdi. Yerli əhalinin xahişi ilə yeni hakimiyyətin rəhbərlərindən biri olan Nəriman Nərimanovun göstərişi ilə Tağıyevə mülk seçmək imkanı verilir. O, özünün artıq əlindən alınmış keçmiş mülklərindən ancaq Mərdəkandakı bağ evini seçir. Hacı Zeynal Abidin Tağıyev 1924-cü il sentyabrın 1-də axşam 8-in yarısında vəfat etmiş və sentyabrın 4-ü dəfn edilmişdir. Onun dəfninə çox böyük izdiham toplaşmışdı. İnsanlar yas mərasiminə bütün Bakı və ətraf kəndlərdən ərzaq gətirirdilər. Bax, əziz həmvətənim, Tağıyev belə bir insan olub. Tariximizin səhifələrinə adını qızıl hərflərlə yazdıran nadir şəxsiyyətlərdən biri. Belə dostlarım, bir videonun daha sonuna gəldik. Videonu paylaşsanız mənə çox şad edərsiniz. Kanala abunə deyilsinizsə, abunə olmağı, videonu da like etməyi unutmayın. Növbəti videoda görüşmək ümidi ilə. Allaha amanətsiniz.